Bakının 3 rayonunun bəzi ərazilərinə suyun verilişi dayandırılacaq. Bu barədə iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən bildirilib. Qeyd edilib ki, avqustun 30-u gecə saat 12-dən etibarən Bakının Nəsimi, Xətayi və Səbail rayonlarını içməli su ilə təmin edən D500 millimetrlik magistral xəttində təmir bərpa işləri aparılacaq. Bununla əlaqədar olaraq Xətayi rayonunun Neftçilər Prospekt ərazisində, Yusif Səfərov küçəsinin bəzi yaşayış massivlərində, Səbail rayonunun Rəşid Behbudov, Bülbül, Puşkin, Zərfə Əliyeva, Üzeyir Hacıbəyov, Xaqani və Nizami küçələrinin bir hissəsində, Nəsimi rayonunun Şamil Əzizbəyov, Dilara Əliyeva, 28 may, Rəşid Behbudov, Elman Ovçiyev, Puşkin və Mehdi Mehdizadə küçələrinin, eləcə də Droqal döngəsi və Azadlıq prospektinin bir hissəsində suyun verilməsində fasilə yaranacaq. Suyun əvvəlki rejimlə verilməsi 31 avqust gecə saat 12-dən sonra bərpa olunacaq.